Nizami Kino Mərkəzində 44 günlük Vətən Savaşında qəhrəmancasına şəhid olan Üsal Avtandiloğlu Məmmədova həsr olunan Cəsur Ürək adlı sənədli filmin təqdimat mərasimi keçirilib. Tədbirdə şəhidin ailə üzvləri, millət vəkilləri, qeyri-hökumət təşkilatı və media rəhbərləri və ictimaiyyət nümayəndələri iştirak ediblər. Təqdimat mərasiminin açılışında Azərbaycan himni səsləndirilib, şəhidlərin ruhu bir dəqiqəlik sükutla yad edilib. Tədbiri giriş sözü ilə açan Qızılbaş Gəncləri Maarifləndirmə İctimai Birliyinin sədr müavini Məsmə Məmmədova filmin peşəkar heyət tərəfindən hazırlandığını qeyd edərək, dəstəyə görə Azərbaycan Respublikasının qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Agentliyinə təşəkkürünü bildirib. Daha sonra çıxış edən tədbir iştirakçıları öz təəssüratlarını bildiriblər. O, körpəliyindən, intiqam hissindən yaşayıb, özü də çox fərqli uşaq olub. Çox şükür ki, o arzusuna yetib, qisasını da alıb, şəhadətə də ucalıb və bugün mən çox fəxr eləyirəm ki, Üsal haqqında belə bir sənədli film çəkilib, onun az da olsa həyat yolu haqqında danışılır. Sənədli filmin adı Cəsur Ürəkdir, amma Üsal həqiqətən cəsur oğlu idi. Bu filmi ərsəyə gətirən hər bir kəsə öz dərin minnətdarlığımı bildirirəm və həmçinin sizə də dərin təşəkkürümü bildirirəm. Daha sonra Cəsur Ürək sənədli filmi nümayiş olunub. 2 ay ərzində bu film çəkilib. Film şəhid Vüsal Avtandiloğlu Məmmədovun həyat yolundan bəhs edir. Məhz ssenaridəki o fərqliliyimiz də bundan oldu ki, həm yaxınları darsın, amma onları Vüsal təqdim eləsin. Çünki Vüsalın ən böyük arzularından biri filmə çəkilmək idi, amma bugün artıq onun özü film oldu. Şəhid olmaq üçün dəliqanlı olmaq lazımdır. Vüsal da dəliqanlı qardaşlarımızdan idi. Yaralandığı halda komandirini xilas edən, amma özü yuxarıya, dağın başına çıxaraq, burada son damla qanına qədər mübarizə aparan bir qardaşımız idi. Bu bizim 4-cü filmimizdir, 4-cü şəhidimiz haqqında filmimizdir. Şəhid Vüsal Məmmədov ölümündən sonra vətən uğrunda cəsur döyüşçü və su qovuşanın azad edilməsinə görə medalları ilə təltif edilib. Əfsanə Rəcəb, Kamran Namazov, Şəms Quliyeva, APA TV.